Salamünaleyküm əziz dostlar. Hal-hazırda Yugovski şəhərindəyəm. Antimasiski avtonomlu okruq. Tümensk oblast. Rusiyada. Deməli qardaş, əziz dostlar, bax bu abidə tikiblər bu yaxınlarda. Heç sözüm fikir verməmişdim. Burada qadındır belənçi. Üstə güya ki indi hansısa bu at çapan kimsə orada kreslə vurur. Bunların abidəsidir. Slava voinam za rodinu pavşim. İndi bunların rodinası qardaş. Mən Rusiyanı öz vətənim hesab eləmirəm. Nə mənim ailəm, nə mənim bağışdığım uşaqlarım. Mənim vətənim Azərbaycandır. Amma bunların rodinası, bunların vətəni Rusiyadır. Bunların tökdüyü qanlar gör hardadır, qardaş. Gör hardadır, neçənci ildə. Baxın, əziz dostlar, baxın. Baxın, baxın. Bunlar bütün dünyada qan tökürlər. Bütün dünyada. Burada da, buyuruz, uşaqlar baxır. Uşaqlar baxır bu avtomatiklərə da. Bu da ha. Quşlar hayanasa uçurlar. Bombazat şəkili var orada. Göydən bomba düşür. O həm uzaqdır biraz. Bu da ha. Çeçenistan. Buyurunuz. Əfqanistan. Yeqipet. Yemen. Bura baxı. Müsəlman ölkələrində. Gör neçənci illərdə bunlar qan töküblər. Avropada. Yəni indi bəzi şeylər var burada. Deməli 41-45-in o vətən müharibəsi o heç də deyək. Amma baxın da əziz dostlar. 15-ci il, 2015-ci il Suriyada vətən üçün Suriya hara, Rusiya hara. Bunlar vətən üçün vuruşur orada. Mənim başım çıxmır. Sonra mənə ən maraqlısı burada bir şey var. Bax, qardaş, dostlar, Azərbaycan 1992-1995, Gürcüstan 1991-1995. Bunlar orada nə ayırıblar? Onlar orada hansı bombalar atıblar, hansı güllələr atıblar və kimə atıblar? Özdə yazıblar ki, bura Zarodino. Kakaya Rodina, əgər 92-ci ildə biz müstəqil dövlət idik. Deməli, bunlar açıq-aşkar nə demək istəyir? Onu şərhdə yazarsınız. Bir də, maraqlı bir dənə də şeydir. Armeniya 92-ci il, bu nə deməkdir bəs? İnquşetiyada da bunlar qan töküblər. Abxaziya, Tacikistan, hamısı bax. Bax, görürsünüz, bu Armeniya 92-ci il, bunlar nə eləyiblər? Mənə bu şeylər maraqlıdır, çox həddindən artıq. Bunlar nə demək istəyirlər?